huşum itirdi. Mən o sahədən çıxanda bir hiss elədim ki, maşın gəldi. Sonra mən huşum itdi, mən heç nə də xəbərim olmadı. Bir də saatdan xəstəxanasında ayrıldım. Axşam idi, evə gəldi ki, o bir dəstəni götürüb evə gələk. Getdikcə gördüyü sahədə, nə bilim, ürəyə gedən, ondan sonra sudurğa keçirdən, zəhərdən. Bu qədər önəmli bir sahədə, bu qədər önəmli bir hadisənin baş verməsi tələb edirdi ki, ən azı Milli Məclis səviyyəsində komissiya yaradılıb, bu məsələ araşdırılmalı idi və komissiya da bu məsələyə öz hüquqi siyasi qiymətini verməli idi. Dedi ki, 15 gündür zəhər dərman səpmişəm. Dərman üstünə yazıb ki, bir gündən sonra işləmək olar da. Biz də getdik, işlədik, səndə mi təsiri var imiş. Sonra bizə kömək eləyənlər də zəhərlənmişdilər. Bir aydan çox müddət keçib, 500-dən çox deməli, fəhlə zəhərlənib. Hələ də nədən zəhərlənib? Hansı, deyək ki, o dərman preparatından zəhərlənib? Və kimdir bu işdə günahkar, hələ müəyyən olunmur. İşçilərin hüquqları ilə bağlı ciddi problem var. Bir, onlar əmək müqaviləsi ilə işləmədiklərinə görə işçi kimi sayılmırlar, işçilərin hüquqlarından istifadə edə bilmirlər. Digər tərəfdən işçilərin əmək təhlükəsizliyi ilə problem var. Onlar sığortalanmalıdırlar. Çox önəmlidir, belə bir sahədə sığortalanmalıdırlar. Təbii ki, müqavilə gətirsəydilər ki, bu müqaviləyə qol çəkin, biz təbii ki, müqaviləyə qol çəkərdik. Və ona görə də indi biz durub nəsə indi haqqımızı tələb eləyəndə bizə heç kəs heç nə demir. Öz xoşuna gəlmirsən, özün bilərsən. İnsanların əməyindən qeyri-qanuni istifadə halları var. Yəni, müəllimləri, büdcə təşkilatı işçilərini, tələbələri zorla, məcburi qaydada pambıqçılığa cəlb edirlər. Elbə ki, fermerə gəlib demirlər, xahiş etmirlər ondan, amma məcbur edirlər bunu etməyə. Məcbur edəndə isə fermer bunu dəqiq bilmir necə eləsin, nə tər eləsin, bilmir bunun məhsulları artırmaq üçün nə lazımdır, torpaqlar üçün nə lazımdır, hansı pestisidə istifadə etmək lazımdır. Azərbaycan hökuməti pambıqçılığa bir sosial layihə kimi baxır ki, orada çox az maaşlı da olsa iş yerləri açılacaq. Bu da sosial gərginliyin azaldılmasına xidmət edəcək. Zəhərlənmə hadisəsindən bəri mən günə çıxa bilmirəm, tələsik iş görə bilmirəm, cəld hərəkət edə bilmirəm də. Ürək sıxılmalarım, baş gicəllənməm olur. Məcburiyyətdən gəlmişəm, imkanım olmuyor. Atasız uşaq böyüdürəm.